İran addım addım Şia hilalı planını həyata keçirməyə çalışır. Bu məqsədlə Şia xəritəsi belə hazırlayıb. Bu barədə Türkiyə qəzeti yazıb. Qəzet qeyd eləyir ki, 743 səhifəlik Şia xəritəsində Türkiyə və Azərbaycanın mədəni, siyasi, coğrafi, ticarət, dil, iqtisadi, məzhəb, inanc məsələləri bir sözlə hər şey detallı şəkildə əksini tapır. Misal üçün, Türkiyədə Nüseyrilər kimi bəzi qrupların İranın potensial müdafiəçisi olduğu fikirləri yer alır. İran baş qərargahının hazırladığı xəritənin altındakı imza Rəsul Cəfəriyanındır. Tehran Universitetinin tarix fakültəsində professor olan Cəfəriyan Şia xəritəsinə görə bir çox mükafat alıb. Məqalədə bildirilir ki, Tehranda Şia hilalı planı üçün 5000 nəfərlik qrup işləyir. Dini liderin rəhbərliyi altında çalışırlar. Bu məqsədlə gizli qrup fəaliyyət göstərir. Layihə 1979-cu il inqilabından sonra dövriyyəyə daxil edilib. Livan, İraq, Suriya və Yəməndə istədiklərini əldə ediblər, amma əsas hədəfləri Türkiyə və Azərbaycandır. Qəzet yazır.